Qırqılık siyə vətəndaş bilən siz sağış kimi 19-cu yıl 5-ci ayına 22-ci gün əddiki çarşəmbə Güldür bura asla çayır çox olay malı siyəmdə Stephen Moore'la pərəzirə mavzumunda Cüngo yıl ahırda baş iqidir Prezident Trump soğudu uğruşunu qalbı qılıdı Mavzuda xəbər 5-ci ayına 20-ci günü Dünya gezeti dilan qılın Xəbər qındak başladı Konservativ iqtisad şönal Stephen Moore 19-cu günü pərəz qılıb bundaq görsətdi. Amerika cüngü soğudu uğruşu da ən axırı Prezident Trump qalbi qılıdı. Moore bundaq hesabladı. Cüngü bu yıl, yıl axırıda mürəssəgi gelidi. Ola cüngülükla Prezident Trump'nın iqtidarı səlqarıdı. Prezident Trump televiziyyədi şündaq görsətdi. Moore bundaq hesabladı. Cüngü bilən bizdən oturumuzdaki soğudu uğruşu, bizdən dəvrimizdaki tarixi xarakterlik operasiyadır. Şundaqlı yeni soğuk münasibətlə uğraşıdır. Mor mündaq görsətdi. Cüngü Amerika şirkətlərinin texnikisini uğurladı və namuvapıq soğudu pahaliyyətləri bilən şüqullandı. Amerikanın bütün dünyadaki iqtisadı ordana təvir etmək üçün oldu. Prezident Trump'ın cüngüğü zər bir işe, o doğru iş buldu. Moore mündaq görsətdi, xoddu Prezident Trump etkandı. Cüngü əndi kəmbəqəl dəvlət əməz. Cüngü əndi 3-cü dünya əllərigə mənsub mu əməz. Bəlkə dünyada 2-ci dərcilik çoğun iqtisad dəvlətidir. Cüngü prinsip və nizam namılağı əməl qılış kirək. Moore mündaq görsətdi. Cüngü bərgə vədisi ki, pişayman qılıb Amerikada ötküzülüdən, yəni 2020-ci ilə ötküzülüdən prezident sayınımıqı doğu çıxmək üçün bulub adıdır. Ula, yəni cüngülükla. Əgər Amerikada Demokratla Partisinin prezidentdən müzatı qəlbə qılıdıqan bolsa, cüngü siyasətdə prezident Trump'ı oxşar, qatıq olmayıdı, deyib oylava tutar. Cüngü olaqla xiyallıyıq. Ləkən, Prezident Trump'ın cüngü tuvarlıq əsləb baş bu işe saylam qıdı o tikdən cüngü olaqlanı iqtisadi cəhətdə zor bədəl döləşkə elib gəlib. Moore mündaq görsətdi. Cüngü Amerika kəlgisi 18 ay işidə əğir zərbi qüşürəydi. Biz Joe Biden'ın prezident Bob Sayl'ın işini ümit kılımız da boynu şuvadıdı. Likən Joe Biden tençlik berber aldı. Şundaki cüngünü kovduğu tür etsar. Şunlaşkı cüngü Joe Biden okşaş adamla bilen kilişim imzalaştı oynavadı. Cüngü sordu kilişimi de dəstəbki berge vədilerde pişayman kılgandı diyen. Prezident Trump cüngüdün import kılınğan kımmıtı 200 milyard dolarlıq tuarmallığı qoyulu atqan 10%-lik tamoydu becini, bıraklı 25%-lik tamoydu becə götər. Yani bir mavzu çat, soğudu uğruşdun vəziyyeti kəskinli şivatıdı. Cüngü məbləğinin çət əlgi ilk geçiş xətir yitib gəldi. Mavzulu xəbər 5-ci ayının 20-ci günü Film bar, agilətləqədə xəbər qalır. Goldman, iqtisadşünasları mündat beyişdi. Soğud uğruşuna ciddiyilgə xəliq bulunan kurusunu çürüvət gəllikdir. 5-ci ayda cüngoda kapital çət əlgə ekibitəş xətəri gülüş gəldi. Sət şuna asla əbdinin birinci günü dokulatıda mündaq görsətdi. Cüngü Provot Başkuruş İdarisinin ölçəmlər qasasını Goldman mündaq dedi. 4-cü ayda çətdən cüngüğü kirgən kapital 2 milyard dollar. 3-cü ayda cüngüğü çətdən kirgən kapital 7 milyard dollar idi. Demək 3-cü ayda 7 milyard, 4-cü ayda 2 milyard. Arılıqda 5 milyard dollar kam deyilmiş. Xəliq bulunu qəmməti çüşkəllikdən
hazır meblağ cüngüden taşkırı dünyaya akmakta. Amerika ile boğan ciddi soğudu münasibetleri pazarını, şençini devretti. Demek kapital çet elden cüngüye kırandı yakın muşu nevbette kapital cüngüden çet elge kaçamdı diyen mesela. O iki devlet otorisi soğudu münasibetleri ait aldı cüngü iktisadını ki çet el veren boğan münasibetler bir kıl devrin işte.